Hara getdi o? Sizi mən təmizləyəcəm. Sizi mən didərgin eləyəcəm burdan. Bir-bir sizi kamerada ifşa eləyəcəm. Siz burada uduzdunuz. Təbrik eləmək. Sağ olun. Bəs sizə dedim axı saxtakarlıq eləməyin. Sizə dedim ki, qorxun ki, mən seçildim. Bəs sizə niyə olaq? Bəs sizdən burada başlayacağım. 104-dən təmizləyə. Kim korrupsiya əl attı? Kim öz başına seçikdə, kim müdaxilə eləyib? Hamısı qandallanıb gedir. Bəs sizə demişdim axı eləməyin elə hərəkətlər. Elədilər, nəyi var elədilər, küpünə girdilər. Və mənə əl atırlar, hücum eləyirlər, məni öldürmək. Protokolu verirsiniz. Mənə xanım var, mənə deyir ki, bundan sonra sənin başıma gəlsə bil ki, biz deyirik. Bax xanım, o biri qız vardı, deyirəm, yığıb bütün qohumlar. Mənə deyir ki, sən burada bu dəqiqə yonarıq. Gəlmişəm nəfəs alma, ürəyim sıxılır, pəncərəni örtürlər. Sıxıb örtürlər pəncərəni. Siz çıxa bilərsiniz. Mən sizlə yanvarın birindən sonra dua eləyin. Ya özünüz istifa yazın çıxın. Gəlin, mənim bu xanım. Bu xanım Rambo'dur. Mənə bir hücum, bir el atı. Bunun milyon yüzü var. Mən seçilmişəm. Çox gözəl, təbrik edirəm. Səni seçilmədim, bilmədim. İndi qulaq asma. Azıya da bilir, qanacağın olur. Bütün günü mənə hücum. Çıxan, çıxan. Bütün günü mənə hücum. Qanacağın olur. Ona mən hücum eləməmişəm. Mən ona dedim ki, mənim şəklimi xaş edəm təmin, feyzi nəyə qoyursam? Bəlkə mənim ailəm icabı... Hücum eləyib, sizə nəyə niyəcək ki burada? Mənim ona asil. Məndədir. Sizə hücum eləyib, burada nəyə niyəcəklər burada? Mənə hücum elədikləri üçün də burada pəncərədən qaçıram. Baxın, Azərbaycan xalqı, seçkilərdə saxtakarlıq elədilər və mənə hücum eləyirlər. Qapıdan yox, qapıdan girib pəncərədən qaçıram. Çox sağ olun, çox sağ olun. Bu qədər, yəni bu qədər olmasa bu biabırçılıqdır. Bu qədər olmaz. Eyb yox, bu da. Mehman Hüseynov 81. 81. Bəs halal şeylər də var. Halal səslərdir. O gördüm biz şuna. Burada da Mehmanın səsi çoxdur. Bəlli bir. Çoxdur, yox, 100% bəlkə də Mehmanın səsidir. Mənim yanımda oğlan vardı, müşahidəçi idi. Özü mənə dedi ki, hamısı Mehmanın səsləri də saxtalaşdırılır. Bu qədər. Və oğlan gördü mənə hücum eləyirlər. Mən oğlanı düşüb kamerada sizə göstərəcəm. Yoldaşımı buraxmırdılar axı. Axırda oğlan gördü ki, mənə hücum eləyirlər, konflikt olacaq. Sakitcə çəkildi, getdi. Mənə başlayan belə ki, mən müdaxilə edə bilmirəm. Burada da ancaq xanımlar idi hamısı. Xanım, bir hamısı sürü xanımlar. Bazar xanımı yığıb hücuma buraxıblar üstümə. Təbrik edirəm. Protokol tərtib olmazdır əvvəl. Hər bu blankda sizin adınız var idi. Aha. Ən azı bir dənə də olsa sizin adınız Mehman Hüseynov var idi. Aha. Ancaq ki, protokolda gördüyünüz kimi başqa bir şey yazmıyor. Aha, görürsünüz, deməli, gecə 1-dir, gecə 1-dir. Bizim bütün müşahidəçilərimiz, bizim bölümdən başlayırıq. Gecə 1-dir, 3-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 
Ha, protokol niyə vermirlər? Bir də. Deməli sizin Aha. 94% mehman qalib gəlir. Necə, necədir, nəticə? 94% mehman qalib gəlir. Aha. Protokol verməyə də səhv. İfadən kimi özləyəm, protokol verməyəm. Nəticələri dəyişməkdir. Belə bir Aha, aha. Sizi də icazə vermirlər çıxarsınız. Hörmətli izləyicilər, hər yerdə biz öz müşahidəçilərimizlə, dostlarımızla, yəni biz qalib gəlmişik bütün məntəqələrdə. Lakin yenə də bizim iş müşahidəçilərimizi kürok kimi saxlayırlar, qapını da açmırlar. Nə baş verir orada, biz bilinmir. Məntəqə sərbəzəcəyini müsaadə edir. Aha. Məntəqə sərbəzəcəyini müsaadə edir, qapını bağlayıb oradan sınırlar. Haa. Biz qalib olmuşuq. Bu rəsmidir. Bir dənə qalıb ki, yəni o səslərimizə müdaxilə eləməsinlər. Amma müdaxilələr olur. Eybi yox, gözləyirik, gözləyirik. Möhtəşəm, möhtəşəm bir iş eləmişik bu gün.
qanıb duracam. Göz əsas mənə buradır. Bəs bu saxtakarlıqla bağlı nə deyə bilərsən? Bax, deyirsən ki, bəzi məntəqələrdə sənin səslərin azalır, bəzisində səslər qoyulur üstünə. Bununla bağlı nə deyə bilərsən? Allah qoz qoy da burada. Ha, ha. Bağladın.